Им не сам попал, я не больше попал. Из разных достатков было, мы так и сыскали, наверное, мы так и сыскали, база была, несколько кулланных, но нет. Biz oradan kimisinin tapdık. Ötən gün baş ofisi Bakı şəhərində yerləşən Beynəlxalq Avrasiya Kombat Jiu-Jitsu Federasiyasının idarə heyətinin qərarı ilə Avrasiya Kombat Jiu-Jitsu Federasiyasının yeni prezidenti Aqil Acalov seçilib. Bizim bu baxımdan cəmiyyətimizə inteqrasiya. Təbii ki, biz eyni dəstəklərlə təbii Yəni, Fizirasa adına, məsələn, bizlərdə, yəni, sosial layihələrdə də iştirak edəcəyi, hətta o layihələri özümüzdə keçirəcəyik, müxtəlif xeyriyyə, ictimai haqqı. Yəni, bu, bir mənalı olaraq, deməli, belə də davam edəcək. Yəni, dəyişən bir şey yoxdur. Yəni, düşünürəm ki, yaxşı olar. Ümumiyyətlə, mən bu günləri Azərbaycanda və ya dünyada idmanın inkişafı təkcə idman təşkilatlarının və idmançıların üzərindən düşür. Bu ümumiyyətlə, belə deyək, bütün cəmiyyəti düşünülməlidir. Çünki bilirsiniz ki, müttəqillik əldə edəndən sonra Azərbaycan idmana çox geniş bir yol keçir. Yəni, əsası olur önlər eylərindən qoyulmuş. Yeniliklər çalışacaq ki, beynəlxalq tez bir zamanda beynəlxalq turnirlər təşkil edəyək. Nəinki Azərbaycanı və Kombat Jiu-Jitsu Avrasiya Federasiyasının tərkibində olan ölkələrlə sıx əməkdaşlıq qurmaq. Yəni artıq əməkdaşlıq təbii ki var, sadəcə olaraq bunu daha da inkişaf elətdirməkdir və intensiv olaraq idman yarışlarını keçirtməkdir. Təşəkkür edirəm. Tarixi federasiyası olduğumuz, federasiya, hazırki federasiya rəqib komandalarla federasiya ola bilərmi? Xeyr, əslə ola bilməz, çünki Alpaqut Federasiyası mənim bir ailəmdir, o doğma bir komandadır və mən indən belə də Alpaqutun inkişafı üçün əlimdən gələni əsirgəməyəcəm, çünki o bizim milli döyüş sənətimizdir, onu inkişaf elətdirmək vacibdir və düşünürəm ki, rəhbəri olduğum indiki Federasiya ilə ki, Alpaqut Federasiyası sıx əməkdaşlıq quracaq. Yəni, yenə deyirəm, Alpaqutdan ayrılsam da, yəni, hər zaman mənim ürəyim Alpaqutla dəyənəcək. Bilirsiniz, burada o yerli federasiya o işlə məşğul olacaq. Bizim əsas, yenə deyirəm, bir beynəlxalq təşkilat olaraq beynəlxalq müstəvidə işlərimizi qurmaqdır. Yəni, ölkələr arasında idman əlaqələri yaxşılaşdırılması idman sahəsində. Yəni, bizim əsas fəaliyyətimiz bu olacaq. Qeyd edək ki, Avrasiya Kombat Jiu-Jitsu Federasiyasının yeni prezidenti təyin olunan Aqil Acalov iqtisadiyyat üzrə fəlsəfə doktorudur. Bununla yanaşı bu günə dək idman sahəsində yetərincə təcrübəsi olan bu gənc kadr Dünya Alpaqut Federasiyasının təsisçilərindən biri və idarə heyətinin üzvü olub. İctimai siyasi sahələrdə kifayət qədər xidmətləri olan Aqil Acalov bir sıra ölkə daxili və beynəlxalq idman yarışlarının təşkilatçısıdır. Fəridə Nizami qızı, Müqabil Hüseynov, Ümid TV.